Dostlar, hamınızı salamlayırıq. Bugün biz Azərbaycan Hava Yollarının İstanbul, Berlin və London şəhərlərinə hazırda yerinə yetirdiyi xüsusi reyslərdə bagaj daşınması qaydaları barədə məlumat verəcəyik. Təyyarənin yük bölməsində bagajın daşınması. Pandemiya dövründə yerinə yetirilən xüsusi reyslərdə sərnişinlərə standart bagajdan əlavə 10 kilograma dək çəkidə yer təqdim edilir. Beləliklə, ekonom sinifdə səyahət edirsinizsə 2 bagaj, 23 kilogram və 10 kilogram, biznes və komfort klub siniflərində hər biri 32 kilogram çəkidə 2 bagaj və əlavə 10 kilogram götürə bilərsiniz. VIP Club sinifinin sərnişinlərinə isə hər biri 32 kilogram çəkidə 3 bagaj və əlavə 10 kilogram götürməyə icazə verilir. Azal Miles bonus proqramının Gold və Platinum statusunun iştirakçılarına beynəlxalq reyslərdə 23 kilograma dək çəkidə 1 əlavə bagaj yeri ödənişsiz təqdim edilir. Təyyarə salonunda əl yükü. Pandemiya dövründə yerinə yetirilən reyslərdə təyyarə salonunda əl yükünün daşınması müvəqqəti qadağandır. Bütün dünyada aviaşirkətlərə tövsiyə edilən bu tədbir təyyarə salonunda növbənin minimuma endirilməsi və sərnişinlərin maneəsiz yerləşməsinin təmin edilməsi məqsədi daşıyır. Əl yükü qismində yalnız qadın çantasının, kişi portfelinin və notebook çantasının, həmçinin uşaqları üçün zəruri əşyaların daşınmasına icazə verilir. Digər bagaj, o cümlədən kağız və polietilen paketlər qeydiyyatdan keçirilərək bagaj bölməsinə təhvil verilməlidir. Məhz bu halları nəzər alaraq, aviaşirkətimiz hazırda bonus qismində yuxarıda qeyd edilən 10 kilogram əlavə bagaj yeri təqdim edir. Əlil və uşaq arabası ilə səyahət. Bütün müddət ərzində sərnişinlərin hərəkəti üçün zəruri olan əlil arabaları Azal aviaşirkəti tərəfindən ödənişsiz daşınır. Uşaqlarla səyahət zamanı həmçinin uşaq arabasının ödənişsiz daşınmasına icazə verilir. Siz həmin arabanı bilavasitə təyyarəyə minməzdən əvvəl əməkdaşlarımıza təhvil verə, uçuşdan sonra gəldiyiniz havalimanında isə bagaj qismində təhvil ala bilərsiniz. Bagajda qida və dərman preparatları daşımaq olarmı? Azal aviaşirkəti dərman preparatlarının daşınmasına məhdudiyyətlər qoymur. Lakin xahiş edirik, nəzərə alasınız ki, getdiyiniz ölkənin gömrük qanunvericiliyində dərman preparatlarının və ya ərzaq məhsullarının idxalına məhdudiyyət tətbiq edilə bilər. Bu səbəbdən əvvəlcədən, məsələn, internetdə həmin ölkələrin müvafiq qurumlarının saytlarında bu qaydalarla mütləq tanış olun. Xüsusi reyslərdə ev heyvanlarının daşınması. Xüsusi reyslərdə təyyarə salonunda əl yükünün qadağan edilməsi səbəbindən ev heyvanlarının da salonda daşınmasına icazə verilmir. Lakin çağrı mərkəzi vasitəsilə aviaşirkəti əvvəlcədən xəbərdar edərək əlavə ödəniş etməklə heyvanları bagaj bölməsində qəfəsdə daşımaq mümkündür. Bununla belə nəzərə almalısınız ki, bəzi ölkələr heyvanların hətta bagaj qismində daşınmasını da qadağan edib. Ev heyvanlarınızla birlikdə səyahət etməyi planlaşdırmazdan əvvəl bu məlumatı dəqiqləşdirməyiniz xahiş olunur. İtirilmiş və ya zədələnmiş bagajla əlaqədar müraciət. Təyinat havalimanına gəldikdən sonra bagajınızı təhvil ala bilmədiyiniz halda itirilmiş bagaj masasına yaxınlaşmağınız xahiş olunur. Beynəlxalq havalimanlarında belə masa bir qayda olaraq Lost and Found adlanır. Burada müvafiq anketi dolduraraq bagajın ətraflı təsvirini qeyd etməlisiniz. Elektron poçt vasitəsilə və ya saytımızda əlaqə formasını doldurmaqla elektron müraciət də göndərə bilərsiniz. Bu çarxın təsvir hissəsində müvafiq link yerləşdirilib. Bugünlük bu qədər. Xatırladırıq ki, daha əvvəl xüsusi reyslərlə səyahətə dair bir çox məsələlərə də toxunmuşdu. Videonun təsvir hissəsində bütün videoların siyahısı qeyd olunub. Kanalımıza abunə olmağı unutmayın. Şərh hissəsində sizi maraqlandıran sualları və mövzuları qeyd edin və biz növbəti dəfə onları müzakirə edəcəyik. Növbəti videoda görüşənədək.